Ümumdünya Həyat Günüdür və doğrudan bizim kaşki arzularımız həyata keçsin. Gör, həyatı boyu nə qədər arzusunda olurdu həmin torpaqlara aid olan, işğaldan azad etdiyimiz torpaqlara, həqiqətən əzəli torpaqlara aid olan insanlar, onların ata yurdu oradaydı, onların evləri, yuvası, bütün həyatları, xoşbəxtlikləri, arzuları oradaydı. Nə gözəl ki, bugünkü gündə işğaldan azad etdiyimiz torpaqlarda artıq həyat çox aktiv şəkildə canlanır və həqiqətən o torpaqların əzəli sahibləri də öz ata yurdlarına, öz vətənlərinə geri qayıdırlar. Bizi də çox xoş olur Sabahın Xeyir Azərbaycan komandası olaraq hər dəfə efirimizdə həmin ərazilərdə artıq köç edib yaşayan insanları, vətəndaşlarımızı tanımaq, əziz dostlar. Cəbrayıla sabahın xeyir deyəcək, əziz dostlar. Böyük Vətən müharibəsinin o xronikasına biz əgər kökülənsək, məhz bugün Cəbrayıl rayonunun Xudavərdili, Qurbantəpə, Şahvələdli, Yarlı kəndləri işğaldan azad olunmuşdu və təqvimə də bir qızıl hərflərlə yazılmışdı. Budur, artıq Cəbrayılda yaşayan gözəl bir ailə, Gündüz Qasımlı və onun ailə üzvləri ekrandadılar. Gündüz bəy, sabahınız xeyir, sizi və gözəl ailənizi salamlayırıq. Bütün Cəbrayıllara salamlarımızı ünvanlayırıq. Sabahınız xeyir olsun, sabahınız xeyir olsun. Xoş gördük. Gündüz bəy, biz istəyərdik ki, bizi ailənizlə də, ailə üzvlərinizlə də tanış eləyəsiniz. Ailə üzvlərimdən həyat yoldaşım Gülşən. Halal olsun. Birinci başladınız. Nəzrin qızımdır, məktəbdə 10-cu sinifdə oxuyur. Oğlum Musa 8-ci sinifdə oxuyur. Oğlum Çingiz Ad Universitetində oxuyur. Deyəsən universitetdədir, ona görə də yoxdur aranızda. Bakıdadır, ona görə. Nə gözəl, çox şadıq hər birinizi tanımağa. Sabahınız xeyir olsun. Necəsiz? Necədir bu səhər orada? Cəbrayıllar necədir? Siz necəsiz? Necə gedir orada həyat? Dəniz Bayaqdan deyir, bugün həyat günüdür, həyat günüdür. Orada həyat necə gedir? İnanırsınız, sözlə mən elə gəl ki, bunun fikrimi sizə çatdıramayacağım. Yəni, belə dedik, biz indi burada yaşayırıq deyək, bu hissləri efirvatına çatdıramırıq. Artıq bir aydır biz buradayıq, belə deyim də, havada ki, inanın Allah'a ki, mənə elə gəl ki, bizim elə bilik bura köçməyimizə əlaqədər. Yoxsa nədir? Bu bir aydır hava elə gözəldir ki, inanın Allah'a ki, gün çıxır, tərtəmiz hava, arada bir xırda bir sikimli hava olub, gözəl, tərtəmiz havamız var. Özümüzdə ki, belə deyək də, həmişəki kimi deyərdim də, yəni Bakıda necə isə indi deyilər. İşə gedənimiz işə gedir, məktəbə gedənlərimizə məktəbə gedir. Həftə sonlardakı, yəni burada indi şəhərin arasında qohumlarımızdır, yəni rayon sakinləridir, şəhər sakinləridir. Həftə sonlardakı, yəni qonşu rayonlara, ərazilərə gedirik, gəzirik, kəndlərə gedirik. Bakıdan qonaqlar gəlir. Yoxsa hələ vaxt... Gündüz bəy, əsas məqam maraqlıdır. Bax, siz deyirsiniz ki, artıq bir aydır ki, Cəbrayıldasınız. Nə gözəl. O, ilk günlərin səhərini açanda hələ də şuurunuz ona inanırdı mı ki, biz Cəbrayıldayıq, biz artıq səhərimizi burada açırıq. Necə hisslər idi, nə hisslər keçirirdiniz? Yox, onu həqiqə düz deyirsiniz. Biz neçə ildir ki, biz bu rayondan işğal altında olduğu üçün bu rayonda yaşamırdı. Bu rayonu belə deyək də, xəbərimiz yox idi, rayonda vəziyyət necədir, nə yerdədir. Amma indi inansız, elə gəlir ki, inansız yuxudan ayrılmışıq deyimmi, yoxsa balkondan yanıb ətrafa baxırıq, görür ki, həyətdə insanlar, uşaqlar gəzirlər, yaşlı nəsli nümayəndələri keçəndə buradan salamlaşırıq deyirik. Deyir, yəni bu ilahi, bu reallıqdır bu, yuxu deyilmi görəsən, yəni bu. Artıq mən elə fikirləşir ki, yəni bu yuxu deyil, yəni ailəmiz, hamımız, hər kəs öz işində, gözümdə, inan Allahı, bu hissləri çatdırmaq bilməm, valla efirvat çatdıra biləm, yoxsa yox. İnanılası deyil, inanın. Valla gülər çöhrəniz o qədər gözəl anladır ki, bu hissinizi o qədər bizə gözəl ötürür ki, Gülşən xanım oldu da həyat yoldaşınızın adı, elə mi? Bəli. Məllimə işləyir Gülşən xanım. Gülşən xanım, sabahınız xeyir sizin də. Sabahınız xeyir olsun. Siz ixtisasca nə müəllimsiniz? Fizika. Fizika müəllimi. Nə gözəl. Artıq başlamışsınız orada işə. Bəli, artıq oktyabr 9-dan təhsil başlayıb burada. Ay, maşallah. Siz bizə danışın oradakı işinizdən, şagirdlərinizdən. Necə oxuyurlar, necədirlər? İlk öncə onu deyim ki, məktəb olaraq çox elə bir müasir standartlara uyğun, tələblərə cavab verən çox gözəl məktəbimiz var, şagirdlərimiz də var.
yani layiqincə təhsil verməyə çalışırıq. Siz paytaxtda işləyirdiniz? Yoxsa... Bəli, paytaxtda işləyirdim. Hə, orada işinizi yarımçıq qoydunuz, köçdünüz. Siz özünüz haradansınız? Gündüz və bilir ki, Cəbrayıl... Özüm də Cəbrayıldanam. Orada şəhərdə də Cəbrayıl rayon kənd məktəbində işləyirdim. Aa, siz də Cəbrayıldansınız. Nə gözəl, nə gözəl. Maraqlıdır ki, siz bax, artıq bir ayda, amma öz həyatınızı necə arzuluyorsunuz orada görməyə? Gələcəklə bağlı planlarınız nədir? Necə istəyirsiniz ki, sizin həyatınız bundan sonra davam eləsin? İnşallah ki, yaxşı olar, yaxşı fikirləşirik. Yaxşı olar inşallah bundan sonra da. İnşallah. Nəzrin, necəsən? Neçəsini sinifdə oxuyursunuz, Nəzrin? Onda. Nəzrin gəldi. Mən də göstərin, kamera, mən də göstərin. Nəzrin çağıraq, Nəzrin gəldi. Belə qəşəng kameranın önündə. 10-cu sinifdə. Ən çox hansı fənni sevirsiniz? İngilis. Hara hazırlaşırsınız bəs, Nəzrin? Mən ikinci qrupu, mən AD Universitetini istəyirəm. AD Universitetini qardaşın. Gedirsiniz qardaşın yanına. İnşallah. Ay, Musa. Musa. Bəli. Necəsən? Yaşıyorsunuz, necəsiniz? Sağ olun. Neçə yaşınız var? Mən 13. 13 yaşım var. Neçəni sinifdə oxuyursunuz? 8-də. 8-də. Bəs siz hansı fəndi daha çox sevirsiniz? Müəllim, yəni ailəsi? Mən ingilis, riyaziyyat, fizika, hidə fənləri. Siyahı çoxdur deyəsən sizdə. Bəs dərsdən sonra nə inirsiniz? Vaxtınız necə keçir? Dostlarda filan? Dərslərimi yazıb qurtarmışsam, televizyon və kamera baxıram. Bəzində şeydir, parka çıxıram, oradan uşaqlarla oynayıram. Əcəb eləyirsiniz. Gündüz müəllim, Allah can sağlığı versin gözəl ailənizə. Cəbrayılda sizə gözəl, işıqlı günlər diləyirik. Bugün doğrudan da o torpaqda yaşamağa, çalışmağa ən çox haqqı çatan insanlardan birisiniz. Mən bilməyənlər üçün də söyləyim ki, səhv etmirəm, sizə qardaşınızdır Çingiz Qasımov. Cəbrayılın məhz ilk şəhididir, 1991-ci ildə şəhid olub. Məhz onların qanı ilə, onların canı ilə və o yolun, müasir qəhrəmanlarının hünəri ilə Cəbrayıla, Qarabağı yollar uzandı. Ruhu şad olsun bütün şəhidlərimizin. Allah can sağlığı versin bütün orada yaşayan bizim gözəl azərbaycanlılarımıza. Hər zaman sevinç dolu, hüzur dolu, gözəl günlərdə yaşayasınız. Çox şad olduq hər birinizi tanımağa. Uğurlar arzuluyuruq sizə. Bizlik sözünüz, tapşırığınız. Bütün sizi izləyənlərə, hamısına Cəbrayıl şəhərindən dolu dolu, böyük salamlar. Sağ olun. Sabahın xeyir Cəbrayıl. Sağ olun. Təşəkkürlər. Sağ olun.